Braziliyanın cənubundakı Rio Grande do Sul ştatında güclü yağışlar nəticəsində azı 29 nəfər ölüb, 21 nəfər itkin düşüb. Əraziyə xilas edici helikopterlər göndərilib. Yağışlar ştatın mərkəzi vadisində çayları daşırıb. Nəticədə şəhərləri su basıb, körpülər uçub, yollar yararsız vəziyyətə düşüb. Torpaq sürüşmələri aktivləşib. Evlərdə elektrik və rabitə yoxdur. Son günlər ştata düşən yağıntının miqdarı ilin bu dövrü üçün iqlim normasını xeyli keçib.